Kırmızı renk yukarıda. Toplayıcı linze. Cisim Chicot Fox mesafesi ile Fox mesafesinin arasında yerleşirse onun hakkı büyütülmüş tersine hayal alır. Kinoteatrlarda proyeksiya aparatlarının veya sinevizyonların iş prinsipi buna esaslanır. Burada cismin mesafesini değiştikçe hayal mesafesi de değiştiğine göre hayal bulanık olur. Biz el eləməliyik ki, hayal tam lövhənin üzerinde alınsın. Ona göre cismi elə bir mesafede yerleştirir ki, hayal lövhənin üzerinde alsın. Onda hayal aydın görünür. Bəs bu necə izah olunur? Cisim Chicot Fox ile Fox arasında yerleşəndə ondan çıxan işıqlar və ya cismin üzərinə düşəndən sonra yansıyan işıqlar toplayıcı linzadan keçdikdən sonra 2 qat fokus məsafəsindən uzaqda kəsişdiyinə görə həqiqi tərsinə böyüdülmüş bir xəyal alınır.